Müraciət edən pasiyentimizin 4 yaşı var. Valideynin müraciət səbəbləri uzun müddətli qızdırma, burun axıntısı və öskürək olub. Həkimə müraciət ediblər. Analiz və müayinələrsiz antibiotik terapiyası başlanıb və heç bir nəticə əldə edilməmişdir. Bunun üçün bildirmək istəyirəm ki, qızdırma müxtəlif səbəblərdən ola bilər. Necə bakteriyalar səbəb olursa, eyni ilə də virus yoluxmaları qızdırmaya səbəb ola bilər ki, bu zaman antibiotik qəbulu doğru seçim sayılmır. Məsləhətim ilk öncə ailənin doğru sorğu-sual edilməsidir. Qızdırmanın müddəti, növü, peyvənd olunubmu, haradan ölçülüb, bunlar çox önəmli məlumatlardır. Bunları toplayandan sonra müvafiq, instrumental və yaxud da ki, laborator analizlərinin nəticəsinə görə doğru müalicə başlanılması məsləhətdir.